Bizim ev Mebel Şehri və Brand Electronics'in sponsorluğu ilə İBO Show başlayır. Ne kadar kalbimi hasret sen verdi ama her şeyimi ben aldım hep. Gözlerim ben mene güç verdi sabır verdi ümitle. Dözebilsen her derdadan uçak derdi ümitle. Sonu var mı gidecek pes ne kadar kalbimi hasret sen verdi ama her şeyimi ben aldım hep. Gözlerim ben mene güç verdi, sabır verdi ümitler. Gözebilsen her dert ağdan uca dert ümitler. Tutarım ben mene sensiz yaşama dertli gülümde. Tutarım ben öleceğim sen koy ellerinde ölümde. Tutarım ben görürüm tekçe bu hoş bekleyi sende. Tut elimden deseler kim dedi gönlümdeki mende. Dance Group. Xeyr Azərbaycan, hər birinizi xoş gördük. İBO Show ilə bu gün də yenə qarşınızdayıq. Fərqli bir proqramla başladıq. Balacalar, böyüklər, hər biri qarşılıq bir-birinə FM Dance Group'udur. Fərid Məmmədovun rəhbəri ilə bu gün buradadırlar. Bu gözəl qızlar, xoş gəlmişsiniz hər biriniz. Və bir yaraşıqlı bəylər də var, balaca bəylər. Birazdan onlar da gələcək. Səs rejissorumuz, ansamblın səsin aç. Eşidim onların səsini. Ay, sağ ol. Axşamın bıçağında saat 19.00-da hər gün bizə baxırsınız. İBO Show deyərək qarşınıza gəlir Dünya Televiziyasında. Bu gün də həmin proqramlardan birini hazırlamışıq. Bəndəniz aparıcınız İbrahim Azəri sizlədir. Balaca qızlar, böyük qızlar, gəlin görün bura. Gəlin, fərəqətdə deyənməyin, gəlin bura. Fərəqətdə müəllim sizə deyib. Gəl görün sən də bura. Xoş gördük hər birinizi. Şimdi, danışan qüvvə, gəl bura. Xədicə, tanıyıram. Hər birinizdən tanış olacağım. Sən kimsən? Telli. Telli, sən? Leyla. Aylin. Xədicə. Xədicə, gəl bura. Üzünüz böyle tutma kameraya. Görün, əmirlər orada, balaca əmirlər sizi çəkir. Görün, balaca əmir burada göstər. Sənin adın nədir? Ulduz. Nə? Ulduz. Ulduz. Mələk. Mələk. Mehin. Mehin. Gülnar. Gülnar. Zeynəb. Zeynəb. Hə? Zeynəb. Sahibə. Sahibə. Sahibə, sən neçə yaşın var? 6. Leyla. Ən çox, neçə ildir rəqsə, ən çox hansı gedir? Ən birinci gələnlərdən. Kimdir? Burada qızlardan kimdir? Sən? Neçə aydır, neçə? 3 ay. 3 aydır. 3 ay, onlar təzədir. Xəzə, sən neçə? 4 ay. 4, bu da başa düşmədim. Niyə sən balacalaşdırsan? 4 ay. Hansı yaxşı oynayır bəs? Hansı yaxşı oynayır ən çox? Fərid müəllim. Hansı yaxşı oynayır? Gəl görün bura Fərid. Fərid müəllimi də qarşılayaq. Bunlar danışan deyil. Fərid müəllimi də bir qısa ayaqüstü söhbət eləyək. Fərid Məmmədov, FM dans qrupunun rəhbəri. Xoş gördük qardaş, xoş gəldin. Xoş gördük, sizə axşamınız xeyir olsun.
Nisa... Hansı yaxşı oynayır deyəndə ki, mənim üçün hamısı yaxşı oynayır. Axı nə vaxtdan fəaliyyət göstərir bu FM? FM 2017-ci ildən bəri fəaliyyət göstərir. Sadəcə Mehdiabad filiali 6 aydır. Başqa yerlərdə də var, hə? Ay, məsələn, hamısını çatdırırsan, hə? Bəli. Hamısını da özün qeyirsən. Bəli. Hə, səs deyək, onda Abşeron rayonunda yaşayanlar Mehdiabad qəsəbəsinə gedib Fəriddən bir dərs ala bilərlər. Uşaqlarınızın boş vaxtlarında elə yaxşı məşğuliyyətdir rəqs eləmək, gələcəyin rəqqasələri də ola bilərlər. Bəli. Təzə necə oynayır? Normal. Normal, hələ o deyil də. Bəli. O deyil. Sən özün necə oynayırsan? Bilmək olmaz. Birazdan səni bəylərlə burada, o balaca bəylər var, onlarla oynadacağım. İnşallah. Gör mənə necə öyrətmişsən onları. Alqışlarla sizi yola salaq. FM, buyurun, hanımlar, sizi yola salırıq. Dostlar, bugün çox maraqlı bir proqram hazırlamışıq. Təbii ki, Afiq müəllim buradadırsa, dəyərli dostlar buradadırsa, nə edirik? Şov başlayır, Afiq Nağdəli. Afiq mənim deyirəm, bir dənə İbrahim Azəri dans qrup açıb, mən dönüb pis oynamıram ki, hə? Əla, İbrahim Azəri dans qrup. İlk, artıq ilk tələbələrim də var, Emin ilə Mahir. Emin belə oynamaqlar falan onluqdur, Mahir də ki, milli rəqslərimizdən. Afiq müəllim, xoş gördük sizi, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm İbrahim. Necəsiniz? Var olam, Allah sən sağ olun. Əfər Ruhiyyə necədir, dostlar? Hər şey gözəldir, yaxşıdır. Şaxtalarda xəstələnib eləyən yoxdur üzvlərimizdən? Var, soyuqlayanlar var. Hə, soyuqlayanlar var. Var, özünüzü qoruyun da. İnşallah Allah şəfa versin. Çox pis havalar keçdi bu və demək olar ki, hər evdə bir xəstə yatağında olan var. Allah hər birinə şəfa versin. Amin, hamısına Allah şəfa versin. Amin, inşallah. Öncə bütün amin. Dəyərli tamaşaçılarımızı buradan salamlayıram. Hər birinə sağlam həyat arzu edirəm. İnşallah xəstələnməsinlər bu soyuq havada. Xəstələmi Bəlnur. Hə? Seyir demə, nəsə elə bir... Şağlıqdan, hə? Xoş gəlmişsiniz, dostlar. Hə, Elnur, vur görək. Alətif basımız, Bülbər qardaşımız buradadır. Ruslan qardaşımız gitar alətindədir. Elnur, mənim dostum buradadır, sintezator alətində. Vüsal qardaşımız buradadır, sintezator alətində. Və mən Nihat qardaşım nağara alətindədir. Bəli, təşəkkür edirəm. Klarneti səsini gür elə. İndi çünki bir sənətkar gələcək bura. Hə? Fonoqramını saxlayın. Mən onu dəvət, klarnetin ifası ilə dəvət edəcəm.
Fonogramı sonra mı ifa eləyər? Canlı da ifa eləyəcək, gözlə. Azərbaycanda çox klarnet çalanlar var, bir neçəsi ilə dostluğum var. İndi dəvət eləyəcəyim Azərbaycanlı, Qubatlı balası. Neçə illərdir Azərbaycan musiqisinə, Azərbaycan bu klarnet sənətinə xidmət eləyən Zahid Qubatlı gəlir. Qubatlı! Xoş gəldin Zahid müəllim. Axşamınız xeyir olsun İbrahim müəllim, sizin tamaşaçılarımızın gözəl bizim musiqi kollektivi burdadır. Başda Afiq qardaşın başda olmaqla gözəl sənətkarımız. Hamını salamlayıram. Sizin verilişə gələndə əhvalım çox yaxşı olur. Bəli. Həddindən artıq həqiqətən deyirəm. Yəni o necə deyim, fonoqramanı bir qırağa qoyuruq, burada canlı ifalar. Canlı ifalar. Meydan bu şeydir. Bəli, xoş gəlmisiniz. Buyurun əyləşin. Bugün Cənub elindən gələnlərimiz də var. Bugün həqiqətən qonaqlı qaralıyıq. Odur ki, çox da gecikdirmədən istərdim dəvət eləyim bura. Zaur Babayev gəlir, öz ifası ilə proqramımıza giriş eləyəcək. İstəmirəm, o mənim üçün əziyyət çəkər. İstəmirəm, gözü yol
gözəl xəl çəkər. İstəmirəm, o mənim üçün əziyyət çəkər. İstəmirəm, gözün yolda həsrət çəkər. Çıxmalıyam, mən o yarın ürəyimdən. Bir dəfəli bu sevgimizə xəl çəkər. Zahar Babayev, Zahar Bey hoş geldiniz. Hoş gördük. Axşamınız xeyir. Olsun, hoş geldiniz. Salamlayırıq sizi. Dünya TV izləyicilərdir və sizin layihə
uğurlu olsun. Necə ki uğurludur. Biz də eşidib gəlmişik. Gözəl musiqiçilərimizi salamlayıram bizim. Haradan dəyərli geldiniz? Qardaşlarımız. Lənkəran rayonu. Ay can, ay can. Lənkəran rayonu. Neçə ildir Lənkəranına xidmət edirsiniz? 31 il. Lənkərandasınız. 31 il yaradıcılığı deyirəm. Yani, ama Lənkəranda doğru. Bakıda yaşayıram. Həm də işim elə bir ki Lənkəranda. Ən çox toylarınız harada olur? Lənkəranda. Ən çox Cənub zonasındadır. Orada ən çox toya gedən kimdir bəs? Orada ən çox toya gedən? Ruslan deyir mənəm, Cavad Rəcəbov deyir mənəm. Valla, gedirik də. Fərid var deyir o mənəm. Hərimiz özümüzə görə. Hə? Ən çox kimdir gedir? Miriş deyir mənəm. Ona qalsa bizim Aqsaqqal Cavad Rəcəbovdur. Ən çox elə odur. Çox deyil, yəni ki, yaxşıdır. Cavad mənim üçün böyüyümüzdür. Yəni hamı, hamının öz dadı var da. Tamaşaçısı var. Öz tamaşaçısı var da, hə, şükür. Hoş geldiniz sizə. Təşəkkür, çox sağ olun. Ruslanla münasibətlər necədir? Möhtəşəm, hoş gördüm. Deyəsən elə ən yaxın dostlarınızdan biri də Ruslandır. Əlbəttə. Ruslan qardaşımız da elə nə şeylərdir Ruslan da sənətdədir. Bir yerdəyik, bir yerdə çalışırıq. Yəni həm ailəvi dostluq, həm də ki sənət yoldaşıyıq. Keçən proqramlarımızın birində eşitmədiniz dedilər. Burada bir qonağımız var. Deyir, Cənubda Cənub o yol var. O Cənuba gedən Cəlilabad, Biləsu var. Daha sonra Masallı, Lerik, Lənkəran, Astara. Deyir, o üzü o yolda nə qədər ifaçı var. Biri dedi, duelə çağırıram. Ruslan. Hə, eşitməz onu. Eşitdim, qonur. Əgər Ruslanın verilişinə baxıb gəlmişəm də. Yo, Ruslanda deyildi o. Hə? Başqa bir qonağımız. Başqası idi. Hə, yo, mən Ruslanın verilişinə baxmışam. Hə, yo, Ruslanda deyildi. Ruslan duelə çağırmayıb. Başqası duelə çağırmayıb. Onda o Bakıdan olub da. Yox, elə siz tərəflərdən. Orda. Hə. Adı nə idi? Yo, demirdim artıq. Reklamda deyərəm. Hə, Ruslan Zaidovu dəvət eləyəcəm. O da dəyərli dostumuzdur. Gözəl ifası ilə proqramımıza giriş eləsin. Ya Allah. Kızıl güller arasında Bənövşələr yaxasında Kızıl güller arasında Bənövşələr yaxasında Gecələrin yarısında Ay sevgilim çağır mənim Gecələrin yarısında Ay sevgilim çağır mənim Gülə gülə naz ilə, kaman ilə saz ilə, şirin avaz ilə çağır məni. Gülə gülə naz ilə, kaman ilə saz ilə, şirin avaz ilə çağır məni. Əsən mehim mənim Çiçək üstə şehim mənim Bağda əsən mehim mənim Çiçək üstə şehim mənim Ay sevgilim yarım mənim Nazlı yarım çağır mənim Ay sevgilim yarım mənim Nazlı yarım çağır mənim Gülə gülə naz ilə, kaman ilə saz ilə, şirin avaz ilə çağır məni. Gülə gülə naz ilə, kaman ilə saz ilə, şirin avaz ilə çağır məni. We'll be right back.
hani həyat salım istəmirəm tənha qalım dünya fani həyat salım istəmirəm tənha qalım insaf eylə qadanalım ay sevgilim çağır məni insaf eylə qadanalım ay sevgilim çağır məni Gülə gülə naz ilə, kama ilə saz ilə, şirin avaz ilə çağır məni. Gülə gülə naz ilə, kama ilə saz ilə, şirin avaz ilə çağır məni. Gülə gülə naz ilə, kama ilə saz ilə, şirin avaz ilə çağır məni. Gülə gülə naz ilə, kama ilə saz ilə, şirin avaz ilə çağır məni. Hoş geldin Ruslan kardeş. Çok sağ ol aziz kardeşim. İlk növbədə sizi, sizin sevilen tamaşıçılarınızı, güzel musikçilerimizi, bizim değerli sənətkarlarımızı salamlıyoruz. Ve doğrudan da sizin verilişiniz baxımlıdır, sevilen verilişdir. Mən bir şey qeyd edeyim. Rusya'da, mən keçen dəfə olanda efirdə, Rusya'dan o kadar mənə zəngilər, SMS'lər geldi ki, doğrudan izləyirlər. İnanın ki, Krasnoyarskıdan, Kantamansızkıdan, bak, indi Novo Urengoy'dan, Surgut'dan. Maşallah olsun, yazanlar çoxdur. Torpaq. Torpaq kardeş, bizim güzel sənətkarımız, Zaur kardeşimiz. Zahid müəllim. Zahid müəllim, sizlere salam diyoruz. Çok güzel kardeşlerimiz, sənətkarlarımızdır. Hoş gelmesin, gel eyleş. Hala esas? Baba burada zər var. Baba, geçen programımızda hanım qonağımızın bütün zəri tökülüb bura. Qorxusu yoxdur. Yani indiden bildirək ki, götür da, danışırıq. Bax, Ruslan evə birden üstü zərri gələr, bilin ki bizim kreslodandır. Başka heç bir şey yoxdur. Biz, indiden biz özümüzü sığortalayaq, sən də mən. Əslində sən görəyirəm, mən vecmə də deyil. Hoş gəlmişsiniz. Bir imişli balası da var bizimlə bərabər. Dostluğunuz var da həmin. Hə? Hə, gəlsin sonra sizə bir bəd xəbərim olacaq. Proqramı bir bəd xəbərlə açaq, sonra şad xəbər verəcəm sizə. Yaxşı? Ceyhun İmişli gelsin öz ifasıyla programımıza giriş eləsin. Ceyhun gel kardeş. Gedək dallara, yaşıl bağlara, bir salam verək buz bulaqlara. Bu eş yayılsa, düşsün aləmə, dönüb dastana, düşsün dillərə. Düşmüşəm, anazlı ceyran Can gedir əldə, ol mənə dərman Mənim dərdimin çarəsi səndə Deyilsən hələ gözləyə yaz Məni görənlər dəli sanırlar Eşkə düşənlər məni yanırlar Gəl çıxar gedək, yar buralar Bizi gözləyib o yaşı bağlar Yaşıl bağlara, gidek damlara, yaşıl bağlara
salam verək buz bulaqlara. Bu eş yayılsa düşsün aləmə, dönüb dastana düşsün dillərə. Reyhan, hoş geldin kardeş. Çok sağ ol əziz kardeşim. Mən ilk öncə gözəl tamaşaçılarımızı salamlayıram. Sizləri salamlayıram ki, gözəl verişinizə mənə dəvət eləmisiniz. Gözəl musiqi kollektivini salamlayıram. Qonaqlarımızı salamlayıram, Zahid müəllimi. Gözəl qardaşlar, Zahid qardaşımızı, Ruslan qardaşımızı salamlayıram. Hoş gəlmisən. Çox sağ ol. İmşidən gəldin. Bəli. Hoş gəlmisən, keçəyləş orada. Çox sağ ol. Hər biriniz hoş gəlmisiniz. Telefondan səsini alın, yoxsa bugün özüm alacağım o telefondan səsini. Zahid müəllim, işləriniz necədir? Allah'a şükür, yaxşıdır. Yaxşıdır. Zahid müəllimin toyları ne, belə tələbat necədir Zahid müəllimə toylarda? Tələbat, vallahi mənim... Çünki hal-hazırda o qədər klarnet çalanlar var ki. İfa eləyə bilən də toyda da, ifa eləyə bilməyən də. Baxır necə toydadılar da, yəni biri var ki, belə... Sexdə oturalar. İşlərdindən, məsəl üçün, gedib da indi musiqiçilik, musiqantlıq eləyirlər, amma ondan sonra yarın başqa şey etsələr yaxşılar da, yəni o dərəcədə yox. Bir də var ədəblə, ərkanla, adla çağırırlar ki, məsələn. Əlbəttə, həm də ki, sənətin də öhdəsindən gərək gələsən. Zahid Qubadlı, tələbələr yetişdirirsiniz yoxsa yox? Valla bizim elə mən 30 il oldu artıq peşəkar səhnədəyəm, 93-cü ildən böyük səhnədəyəm mən. 96-cı ildən də hər il mənim demək olar ki, bu son 10 ilə qədər hər il mənim disklərim çıxıb, kasetlərim çıxıb, DVD-sidir. Hamısından bəhrələniblər. Bəhrələniblər, məsələn, kimsə burada hansısa bir ifa çıxdaq ki, çağırsaq deyəcək, mənim ustadım Zahid Qubadlıdır. Belə elə biri şəxsən, deyən var yoxsa yox? Elə şəxsən öyrətdiyim yoxdur da, götürüb əlinə tutub öyrədim, amma qulaq asıblar. Niyə öyrətmirsiniz? Çünki elə mənim həm zamanım olmur, vaxtım olmur, bəli, ona görə belə. Ola bilərmi bu sənətkarların bəzən paxıllığı olur ondan olsun? Yox, paxıllıqdan deyil. Qulaq asırsan, amma ustadım Zahid Qubadlı demirsən. İndi biri var ki, qabaqlar belə idi ki, bu sosial şəbəkə yoxudur, filan şey yoxudur. Belə. Amma indi o qədər müasir bir zamanədir ki, yəni kim nəyə istəsə qoyur, 100 dəfə qulaq asın bir ifaya. Siz Ruslan çalışırsınız Masallıda, yoxsa Lənkəranda? Masallı rayon mədəniyyət mərkəzində çalışıram. Bizim bütün kollektivi salamlayıram. Bizim rəhbərimiz, mədəniyyət mərkəzinin rəhbəri Vəkil müəllim İsmailovu salamlayıram. İşlərimiz çoxdur doğrudan da. Bizim tədbirlərimiz olur orada. Silsilə tədbirlər keçirdirik. Ancaq bununla bağlı məndə yaradıcılıq üstündə. Tədbirlərdə öndəsən də? Əlbəttə tədbirlərdə təkcə mən yox, ümumiyyətlə musiqiçilər, müğənnilər ki var. Onlar biz dövlət tədbirləri olur, dəvət olunur. Maşallah. Solistik. Mən deyərdim ki, Masallıdan ən çox efirlərə o tez-tez çıxan özünü təqdimatını edən bir sənsən, bir Mirişdir. Bəli. Bir də Şamodur. Şamodur. Mirişdir. Bir xanımlar da var. Bəli, bəli. Naza xanımdır. Naza, bir də Gülər. Bəli, Gülər xanım. Bir də Fəriddir, ifaçı. Bəli, bəli. Hamısı bizim dostlarımızdır. Yəni çox az amma gənclərdir. Maşallah olsun. Zahar bəy, siz niyə efirlərə az çıxırsınız bəs? Efirlərə az gəlirsiniz, az görünürsünüz. Efirlərə bir söz deyim, mən bayaq qeyd elədim. Demək olar ki, efirlərin, bütün efirlərdə olmuşam. Yəni ki, olmuşsunuz, amma bir müddət fasilə verir. Bir müddət elə bir ki, müəyyən işlərlə bağlı, ailə problemləri ilə bağlı, yəni həll olunan da problemlər. Yəni bir balaca ara vermişəm, indi yenə təzədən istəyirik ki, yenə çıxaq efirlərə. İnşallah. Allah sizə can sağ olsun, sizin kimi qardaşların, maşallah, yəni layihələri, baxırıq. O qədər gözəldir ki, İnşallah tez-tez görünür, tez-tez görünür. Müğənnin üçün vacib. Tez-tez görünərik. İnşallah çalışarıq bundan sonra tez-tez. Reyhan deməli deyir, Dünya Televiziyasında bütün verilişlərdə olmuşam, bir dənə İbo Show-da ilk dəfədir gəlir. Demək ki, İbo Show-a düşmək çətin idi, yoxsa necə? Yoxsa necə, Reyhan, niyə gec gəldin? Düzdür, qardaşım. Mən bir ildir ki, efirə çıxmıram. Sözün düzü, amma efirə çıxmamsa son 2-3 ayda 3 dənə klipim çıxıb mənim. Aha. Elə bu xudun mahnı gedər dağlarda klipi çıxıb, ona başqa inşallah... YouTube səhifən üçün paylaşırdın orada, YouTube-da paylaşmaq üçün. Bəli, paylaşmaq. Bu asıl elə qardaşım deyib ki, müəyyən səbəblərə görə biraz ara verdik. Amma söz verirəm ki, inşallah, təhsiz deyibiz. Bunu məni istəyənlər, dostlar, qardaşlarım deyir ki, görülmürsən. İnşallah,
dəvət eləyəsi tez olaraqsa verişlərdə. İnşallah, inşallah. Allahımızdan razı olsun. Sponsorlarımız sizi dəstəkləyən dostlarımız olduğu kimi bizi də dəstəkləyən dostlarımız var. Onlar da sponsorlarımızdır. Bizim ev Mebe şəhəri Azərbaycanda nömrə 1-dir. Mən deyərdim ki, Qafqazın nömrə 1-idir. 110 min kvadrat metr əhatə eləyir. O böyük bir Mebe şəhərini gəzmək lazımdır. O kompleksi gəzmək lazımdır. Ürəyiniz istədiyi mebelləri gedib əldə edə bilərsiniz. 110 min kvadrat metr əhatə eləyir. Və hər bir mağazamızda xüsusi endirimlərimiz var, 50% kimi endirimlərimiz var, kampaniyalarımız var, JZ kampaniyasıdır, gedib yararlana bilərsiniz, əziz toy olacaq xanımlar. Ulduz 51-15 isə daimi qaynar xətti ki, bizim evin buyurun, zəng eləyin, sizi maraqlandıran suallara cavab tapın. Tək şəxsiyyət vəsiqəsini təqdim etməklə də kreditlə yerindəcə mebellərimizi əldə edə bilərsiniz. Brand Electronics də, brand də ki, bilirsiniz də, təsərrüfat mallarının satıldığı bir ünvandır. Ev tikən ustalarımız, ümumiyyətlə usta fəaliyyəti ilə məşğul olanlar hər biriniz müraciət edə bilərsiniz. Təsərrüfata aid bütün avadanlıqlar orada satılır. Həyatın sahənizdə çalışmaq üçün lazım olacaq o alətlər var, onları əldə edə bilərsiniz. Suvarma sisteminin qurulması üçün, işıq sistemlərinin gücləndirilməsi üçün, avtoyuma məntəqələrini çalışdıranlar üçün, daha sonra həyətində xalça yuyanlar, öz avtomobillərini yuyanlar sizin üçün xüsusi yuyucu avadanlıqlar satışdadır. Qazon biçənlər, ot biçənlər hər biri bizdədir. Təsərrüfat mallarını brenddən əldə edin. Sədərək Ticaret Mərkəzi təsərrüfat bazarının girişində yerləşir. 6-12-18 ay müddətində də tək şəxsiyyət vəsiqəsi ilə kreditlə əldə edə bilərsiniz. Bütün rayonlara, kəndlərə, qəsəbələrə də çatdırılmamız var. Təşəkkürlər bütün dostlarımıza. Saç düzümümə görə bu gün Elvinə təşəkkürümü bildirəcəm. Sumqayıt şəhərində elə Dünya Televiziyasının yaxınlığında Elyus kişi salonu var. Elvin artıq neçə gündür saçıma bir təklik verir. Çırtıldama, bax görə nə qəşəyəm. Qısa bir ara, daha sonra reklamlardan sonra qayıdırıq dostlar. Bizim ev Mebel şəhəri və Brand Electronics-in sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edəcək. Bizim ev Mebel şəhəri və Brand Electronics-in sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edir. Thank you.
Səməd müəllim, çox sağ olun, sənətkar, var olun. Zahid müəllim, heç evdə məşq eləyirsiniz klarnetlə, yoxsa yox? Vallahi yox. Niyə? Nə bilim. Qonşular şikayət eləyər. Ümumiyyətlə eləməzlər, amma sadəcə elə təbiətimdə yoxdur, elə belə. Tədbirlərdə, konsertlərdə falan da. Məşq harada eləyirsiniz siz? Məsələn, yeni bir mahnılar falan və yaxud da ki, o yadırğamamaq üçün o alətə. Yadırğamaq da bu çətin olar yadırğam. Yox, indi hərdən lazımdır da o. Yox, məşq... Məsələn, toylar olmayanda pandemiya dövrü, hər yer qapalı. İndi bir, nəsə, o darıxıraq adam aləti üçün. Hə, belə olur, onda dinlə, musiqi dinləyirəm, ancaq ifa eləmirəm ama. İfa eləmirsiniz? Yox, xeyr. Biz qonşular görəndə nə deyir, Zahid Qubaqlı? Qonşular yox, mənim qonşularım çox gözəl insanlardır, inanın ki... Bina evində yaşayırsınız? Bəli, hərdən bir çəkiliş gəlir evə, o qədər sevinirlər qonşularımız ki, yəni, baxma da, indi o tanımış simalı. Siz sizin qonşulardan soruşanda dedilər, Zahid müəllim, mən bir qonşulardan bir heyəti göndərdim, soruşdum, dedilər ki, Zahid müəllim heç görəndə adamı salam vermir. Yox, yox, elə olmur. İndi tanımadığım adam olanda əlbəttə indi, amma belə yox. Mənim münasibətim hər kəsinə yaxşıdır. Hər kəsinə? Hər bir kəsinə. Toylar deyirlər, Zahid müəllim, istəyirdik öz ansamblınızla bərabər bizim toylarda olasın. Valla, deyəndə bu vaxt olanda, vaxtımız olanda problemi. Siz mən heç, ümumiyyətcə qonşularım olsun, kətçilərim olsun, yerlərimiz olsun. Mən də heç onlara pul da demirəm. Pul da demirsiniz? Niyə görə? İndi o... Biz üzdən tanır da, üzdə gəlsin. Bəli, da belə məndə ümumiyyətcə o xarakter yoxdur. Çox pula meyilli adam deyiləm. Və sizin qonşularınız nə deyir, Zahar qardaş, sizi görəndə? Bir toy zat deyirlər ki, qonşu bir toyumuz var, gəl bir 5 aşağı, 5 yuxarı bizim toyumuzu idarə elə. Yoxsa qonşular onu demir? Yox, abi, yəni müxtəlif olur insanların fikirləri. Yəni, lazım olanda hürmət deyilir, lazım olanda. Yəni, baxır kimlə necə də? Deyəsən, mehribansılığın yoxdur qonşularına. Deyəsən, mehribansılıq yoxdur qonşularına. Allah eləməsin. Mənim Lənkərandaşı qonşularım da çox yaxşı qonşulardır. Bakıda qara-qara evdə qalıram, Camir ayınında. Bir təhər deyirsən amma qonşuları. Hə? Bir təhər deyirsən, sənin görəndə deyir, yenə gəldi də bu. Evdə yenə oxuyacaq, gecə yata bilməyəcək. Yox, mənim qonşularım bilirlər, yəni mən necə insanım, yəni şükür büyünə kimi bizdə olan arasında heç bir problem olmayıb, ola da bilməz. Amma Ləkəndəki qonşularım çoxu mənim qohumlarımdır. Hə, onun gözü, rahatsın. Bir yəni baba evləri məhələsidir, hamımız orada yığışmışıq, xeyrimizdə, şərimizdə bir yerdəyik. Mən həmişə onların qulluğum olmuşum, hər zaman. Hə, onlar deyə bilmər, yenə gəldi. Bilirsiniz, İbrahim Əli, musiqiçidən, müğənnidən bəncə heç kimlə razı qalmaz, inciməz. Həmi niyyətləri gözəl, həmi xarakterizə, necə deyim, yəni onlar daha bir həssas olur, daha insanlara yarımcıl olur. Məncə heç kim inciməz. Bir şeyi mən çox xaş eləm, demək istəyirdim. Vüqarı mən gördüm, mənim eşləmə dostumun oğlu, mən onu bilmirdim. Atası çox gözəl sənətkardır, ustaz sənətkardır. Yusuf kişini mən salamlayıram, özlə maşallah olsun. Sənəti də göz qabağında, axlaqı mədəniyyəti Buradan neçə vaxtı görmürəm, mən Hüsnü müəllimi dedim, salam göndərirəm. Hə, Vüqar da neçə illərdə elə bizimlə proqramlarda, Afiqlə neçə illər. Yusuf əmin də salamlayırıq buradan. Hə, təşəkkür edirik hər birinizə. Hə, Ceyhun. Musiqi təhsilin var Ceyhun, yoxsa yox? Bəli. Harada təhsil almışam musiqi? Mən Bülbülü qutarmışam. Bülbülü adına orta qısas. Orta qısas. Neçəncə illərdə? Hadisə 2006, 2006. Kim olub sənin müəllimin ustadın? Qəzənfər Abbasov. Qəzənfər Abbasovun tələbəsi olmuşsan? Gözəl sənətkarımız. Və sonra mənim bu rayonda da mədəniyyətli evində Nur müəllim, Nur Abbasov. Aha. Və Qəzənfər müəllimin nə vaxt tələbəsi olmuşsan? 2006-cı ildə. Xatırlayarsan indi zəng eləsən? Nə bilim, valla. Necə tələbəsi olmuşsan? Qəzənfər müəllim professor, Azərbaycan musiqisinə bir neçə xanəndələri yetişdirən, hal-hazırda həmin o xanəndələr ki, Qəzənfər müəllimin adını sənətkarcasına yaşadır. Sizi necə xatırlayar Qəzənfər müəllim? Nə bilim, elə biləm, yaxşı. Yaxşı, yaxşı tələbəsi olmuşsun. Ruslan, sən kimi tələbəsi olmuşsun? Mən də Bülbül adına orta ixtisas musiqi məktəbində oxumuşam. Mənim müəllimlərim ilk növbədə Allah gəni-gəni rəhmət eləsin, Vahid Abdullayev. Ondan da öncə bizim Respublikamızın əməkdar artisti, həm də gözəl insan, gözəl sənətkar Nuriyyə xanım Hüseynova. O, Nuriyyə xanımdır. Vahid Abdullayev, Nuriyyə xanım. Gözəl, gözəl insandır Nuriyyə xanım. Rəhmətli Vahid müəllim də. Sən onu xanəndəlik bitirmişsən? Bəli. Amma ifan xanəndəlik deyil axı, estrada. Mən klassika da oxuyuram, klassik janrda da oxuyuram. Muğam da bizə öyrədə bilər. Ümumiyyətlə, belə də,
bütün canlılara müraciət edirəm. Bir bəd xəbər verəcəm. Bizim fonoqram verdiyimiz aparatımız xarab oldu. Yəni bu bizdən asılı bir şey texnikadır da. İndi toyaya gəlsəm duyursun səs dayandı. Ona görə bu gün hamımız canlı oxumaq. Çox gözəl. Bəd xəbər də öyle, şad xəbər. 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 Orada onu müzakirə edirdik biz ki, bəlkə sanlı. Nə danışırsan? Çox gözəl. İnşallah gözəl sənətkarlarımız da burada, gözəl ansamblımız var. Yo, müğənni üçün fonoqram da olmalı, çünki o mahnının reklamı getməlidir, təqdimatını eləməlisən. Mən bütün dünyasını dəyişən sənətkarlarımıza Allah rəhmət eləsin. Mən ustad xanəndədən dərs almışam. Bugün mənim borcumdur onu yad eləmək. Çünki mən onun sevimli tələbələrindən biri olmuşam. Allah qəni-qəni rəhmət eləsin. Gözəl pedaqoq, bəstəkar, xanəndə və dövrünün deyərdim ki, ən populyar xanəndələrindən biri. Əli Baba Məhmədovun. Bəli, 2001-2003-cü illərdə onun ən yaxşı tələbələrindən biri olmuşam. Ona görə indi bu bilsən, yaxşı müğənninin arxasında güclü musiqiçi olmalıdır. Bəli. Mən bura gəldim. Dedim Ruslan musiqiçilərə baxacağam. Görsən mənim yəni qardaşlarımdır, maşallah. Elə Afiq mənim ki, elə başladılar. Mən fonoqramaların hamısını ləğv elədim. Yaxşı, bir klip çəkdim. İndi durub canlı yazıram. Hə? Bir klip çəkdirmirsən, biz də efirə verəcəyik. Onu yayım deyərəm. Nə vaxt verəcəyik? İstəyirsən indi verək, klipdən sonra canlı oxuyum. Mən dedimsə verəcəyik. Dedimsə verməyəcəyik. O bir dənə klipi verəcəm. Onda gəl o klipi verək, sonra canlı oxu. Qardaşlarım ona vaxt qalmasın. Axırda canlı oxuyum. Və hazırlayacaqlar. Əli Baba müəllimin tələbəsi olduğum vaxtda kimlər var idi tələbə yoldaşınca? Əli Baba Məhmədov. Gəl bura, gəl bura. Samirə Yusif qızı var bizdə, bilmirəm. Samirə xanım var. Hansı Aşıq Samirə yoxsa? Yox, yox, o birisi. Bir dənə Samirə. Hə, biz Samirə xanım. Tanıyasan sən. Və əlbəttə Samirə xanım hamı tanıyır. Bizim sinifdə o idi. O biri uşaqlar rayondan gələn uşaqlardı. Yəni elə də tanınmış deyildi. Yəni sən də xanəndəsən, də qardaş. Xanəndəliyi bitirmişsən. Xanəndəliyi bitirmişəm, mən özümə xanəndə demirəm. Niyə? Çünki mən durub burada indi məndən əgər tamam dəşə istəsələr, mən onu oxuya bilmərəm. Çünki mənim səsimin diapazon ona imkan vermir. Mən sadəcə olaraq ondan muğamı sirlərini öyrənmişəm. Dəşli muğamı, şu, zabu, sevga, batşira. Eləsi var ki, 3 ay gedir xanəndədən dərs alır, deyir mən xanəndəyim. Günah olar. Onda klipi verək. Yeni klipdir. Mən müğənniyəm, təqdim edeyim bir dənə. Onu Elnur Cəbiyevə mən təşəkkürümü bildirirəm. Elnur mənim bütün işlərimi Elnur görür. Allah ona can sağlığı versin. Buradan da izləyir bizi. Sizin də yəni ki, çox istəyir xətir özü. Əzizdir. Onlara təşəkkür edirəm. Klipi kim çəkir? Tək qoyma. Fərid qardaşımız var Lənkərandan. Onlar çəkir. İzləyə görə necə çəkib? Və mən deyirəm, iradlarımı bildirəcəm klipə qarşı. Oldu. İcazə verir sizə. Buyurun, təqdim edin dostlar. Geri kalmasınız Saçların ağaran Baktığında da biz Bir olak düz olan Yalan dünyada Saçların ağaran Baktığında da biz Bir olak düz olan Yalan dünyada Koyma məni zalımla qalan dünyada Sonsuza dək yoldaş olan səninlə Bir yaşayan bir qocalan səninlə Körpə kimi məsum qalan səninlə Belə çox haqsızlık Dünyada Tək qoyma məni zalımla Qalan dünyada Tək qoyma məni zalımla Qalan dünyada Thank you.
ne kadar arzu var, koy gerçeği olsun. Bütün bu boşluklar bir yerde doğsun. Bu her gün boşalan dolan dünyada, bütün bu boşluklar bir yerde doğsun. Bu her gün boşalan dolan dünyada. Tek boyuma ben zalim var kalan dünyada. Sonsuza dek yoldaş olan seninle, bir yaşayan bir kocalan seninle. Körde kimi mezun kalan seninle. Bele çok haksızlık dünyada. Tek koyma beni zalimler kalan dünyada. Tek koyma beni zalimler kalan dünyada. Sonsuza dek yoldaş olan seninle, bir yaşayan bir kocalan seninle. Kör pekimi son dalar seninle. Bele çok haksızlık olan dünyada. Tek koyma beni zalimler kalan dünyada. Tek koyma beni. Hala hala beğendim. Hambulanı sevmiştiniz. Demek çekilip bizde o Baba Bulağı da seferim masallıdadır Baba Bulağı. Çok o güzel meşan. Bəli bəli göl de var. İnşallah bir de gelin qonağımız olur. Musiqiye göre de Elnur'a teşekkür ederim. Musiqi de Elnur'a teşekkür ederim. Elnur teşekkür ederim. Eladır Təkiba keyfiyyatıdır. Beğendin. Ela. Teşekkür ederim. Üçün demeli bir tane Zahar Bey bir müğənni var. Gəlib öpür 320 formatta. HD de değil. VHS kasetler vardı. Ondan çektirmişti. Yani bak böyle klipler geldi. Teşekkür ederim. Böyle ile geldi klipleri. Demek sizin her elinize bir fonogram şansı vereceğim. Ruslan Zahidov ve Ceyhun. Ondan sonra canlılar. Ve sənətkar Zahid Qubatlı, Afiq müəllim. Onun dəstəsi buradadırsa canlı olacak. Ruslanın da fonogramını eşidir. Daha sonra Ceyhun'un bitti. Canlılarla devam edecek. Gel Ruslan gel. Ya Allah.
gelim ot salıldı gelbime. Ahı bu dünyada ne çare edim derdime. Senin eşkin güzelim ot salıldı gelbime. Ahı bu dünyada ne çare edim derdime. Senin eşkin güzelim ot salıldı gelbime. Ahı bu dünyada ne çare edim derdime. Senin eşkin güzelim ot salıldı gelbime. Ruslan Zaydo. Ruslan yeni okumuştun mahnını. Bəli, bu mahnının aranjmanı bizim Elgün Ağoğludur, bizim dəyərli sənətkarımız, gözəl dostumuz. Onu salamlayıram. Nurlan qardaşımız türk sazında ifa edib. Və biz bunu özümüzə borc bildik. Mütləq salamlayıram. Sən bir duet oxumusan? Yoxsa yox? Xeyr, o təzə çəkilmiş rolikdir, Mələ Yüzlüm. Mələ Yüzlüm, onun kim ondan qabaq paylaşım eləmişsən? Bəli, bəli. Duet oxumamısan, Ruslan? Duet inşallah planımızda var, bu sürpriz olacaq. O da Müğənni xanım da siz tanıyırsınız. Əslində qalanda. Kimdi? Lətafət xanım Məhərrəmli. Aha, onunla. İnşallah bu yaxınlarda bir proyektimiz var. 95-ci ildə oxumusan? Bunu qərarsız mən oldum. Bəli, 95-ci ildə. Göstərəyim bunu. Bəh. ...95-ci ildə toy yoxmusa bunu? Bəli, mən İbrahim müəllim bir şey qeyd edeyim. Ümumiyyətlə bizim nəslimiz musiqiçi nəslidir. Mənim babam bizim bölgənin ən gözəl qaval ifaçılarından biri olub. Maşallah. Allah öləndən əzir rəhmət eləsin. Vəliş babam. Atamın əmsi Aşıq Atabala bizim bölgədə sevilən. Ümumiyyətlə nəslimiz atam musiqiçidir. Gözəl, mənə ilk yerə sənətin sirlərini bu öyrədi. Biz nağara ifaçı olub, muğamları bilib. Yəni bizim nəslimiz, köşümüz musiqiçidir. Bak, gör, orada nə qəşə mahnı oxumsan, qərarsız. Allah Tahir müəllimi rəhmət etsin, Tahir Əkbər. Tahir Əkbər. Çox böyük bəstəkarımız Tahir müəllim. Yox musunuz efirdə elə mahnılar? İnşallah oxuyun, nə bilim, valla, açıqın desəm biraz zövqlərim. Elə mahnılar oxuyanda, indi Ceyhundan da soruşacağım, Zahur qardaşımızdan da. İndi Zahid müəllim instrumental ifaçıdır, o da cavab verə bilər bir ustad kimi. Elə mahnılar oxuyanda toy olmur, hə? Olur, əslində qalanda, buyur qardaşım danış. Ruslan buyur. Olur. Bilirsiniz necədir? İbrahim müəllim, siz əslində qalanda ümumiyyətlə bu şov biznes aləmindəsiniz. Mən belə deyərdim. Hı-hı. Bizim bir çox sənətkarları görmüşsünüz. Ümumiyyətlə, maşallah olsun gənclərimiz var hal-hazırda. Layiqli ifa edirlər. Məsələn, mən özümə borc bilir onların adını çəkə də bilərəm. İstəyir xanımlardan olsun, istəyir bəylərdən olsun. Tələbat nəyə doğru gedirsə, biz ona doğru biraz istəyirik onu. Əslində qalanda mən dövlət tədbirlərində Azərbaycan klassik bəst, əlbəttə, bu YouTube-da da var. Klassik bəstəkarlarının ifaları. Yəni bu tələbat o dövlət tədbiri olduğu üçün mütləq o proqramdan kənara çıxmalı. Yox, efirlərdə deyir. Amma toylarda bizdən belə şeylər istəyir. Yox, efir. Bax proqrama gəlmisən. Ruslan, Ceyhun, Zaur qardaşım. Amma oxumursunuz. Oxumuruq. Niyə oxumursunuz? Buyur. Niyə Zaur oxumursunuz? Gəl belə bir sual verim də sənə, əziz qardaşım. Bax sənin verişinə nə qədər qonaqlar gəlir. Aha. Bu gün də biz gəlmişik. Onların oxuduğu mahnı. Elə onların başda elə onları da göstərirəm. Söhbət elə ondan gedir ki. Niyə oxumursunuz? Emin məni göstər. Bax soruşuram. Verilişimə gələndən niyə oxumursunuz bəstəkar mahnıları? Yəni, niyə retro mahnıları oxumursunuz? Əslində hamı oxumalıdır. İndi inşallah oxuyarıq. Yəni canlı şərait olar. Oxuyarıq. Yəni səsimizi də görərlər. Oxu janrımızı da görərlər. Mən 70-ci ildən bu tərəfə bütün Azərbaycan xanəndələrinin vokal janrı, xanəndə, estrada oxuyanlarının repertuarının 90%-ni bəlkə də əzbərdən bilirəm. Aha. Mirzə Babayevdən tutmuş, Əbülfət Əliyevdən tutmuş, nə bilim, Zeynəb xanlar var, Məhməd Bağır rəhmətli, Məhəbbət rəhmətli, Baloğlan, Ağlıdaş, min bir mahnı kitabı sən, yəni, qardaş, amma oxumaq amma lazım. Amma məsələ burasındadır ki, biz toya girəndə məcburuq bu günləri toy bilirəm, bax Ceyhun. Toyda hər şey oxuya bilərsiniz. Hər şey oxuya bilər. Bir müğənni gedirsə ora toya, hər bir repertuar, bu gün çıxanı da oxumalıdır, dünən olanı da. Amma efirdə də oxumaq lazımdır. Əlbəttə lazımdır. Retroya, bir dünənkilərə də. Hə, Ceyhun, mikrofonları söndürməyin. Bizim Yaqub oradan özü idarə edir. Mən çox toylara Bakı tərəfə gələndə, Əlibayramı Şirvan Hacı Qabul tərəfdən. Mən bu tərəfə toya gələndə, bir Allah şahiddir. O toyxana olur,
bəstəcə gecələrdə. Ancaq bəstəcə mahallada. Toyum maraqlı deyil mənə. Amma qardaşım. Heç birimizin toyu mənə maraqlı deyil. Mənim efirim mənə maraqlıdır. Gedib orada pul qazanırsan, o da mənə maraqlıdır. Mənim efirimdə və yaxud da getdim mənim həmkarımın efirində. Hansında oxuduz, bax, məsələn, hansısa bir Tofiq Quliyevdən, Cahangir Cahangirovdan, qardaş, Emin Sabitoğlu'dan. Ay İbrahim, qoyma da sən. Bəli, senzur olmalıdır. Mən gəlmişəm, qardaşdır, önkür sənə qurban, mən sənə dəvət edilmə verişəm. Sən qızımızı yoxu, nə bilim, gecələri bulaqlaş yoxu, nə bilim, bəstəkar xamalları oxu, biz də oxuyaq. Yaxşı, Ceyhun oxuyur. Növbəti canlılar, bəstəkar mahnıları istəyəcəm sizdən. Baş üstə. Ceyhun, fonoqramı oxu, növbəti hər birinizdən bəstəkar mahnıları istəyəcəm. Yaxşı. İbrahim bəy, ola bir təbrikim var, onu çatdıraq, olar. Olar, buyur. Mən burada gözəl dostları, qardaşları salamlayıram. Əsgər qardaşımızı, Vasif qardaşımızı, bugün də gözəl balamız Nihat balanın ad günüdür. Onun atasına, anasına gözəlini verirəm, təbrik edirəm və Arif qardaşımızı, Teymur qardaşımızı salamlayıram. Bir də ki, bir söz deyim, bu 2024 girəndə bildik ki, çox böyük sənətkarı itirdik də biz. Aygün bəyləri gözəl sənətkarımız. Gülbahar xanımı və ilk öncə, sonra Vüqar Yusubov, imişlimizin gözəl sənətkarıdır, yəni Şəms qrupu, Təbrizim mahnısı. Allah rəhmət eləsin və siz bəstəkar mahnısı deyirsiniz, problem yoxdur. Muğam deyirsiniz, bəstəkar mahnısı. Vaxtıma aparırsan, gəl. İnşallah mahnımız gəlsin, Çınar kölgəsi. Sən vaxtından gedir, mən oxumayacağım, mən toy tutmayacağım, gəl. Xatirə qalsın
Ceyhun. Hə, bitti fonoqramlar. Bitti. Bitti. Hörmətli tamaşaçılar, indi gözəl mahnılara keçid eləyəcəyik. Biraz siz dincəlin. Biraz öncə bizim balaca qızlar oynadı. İndi balaca bəylər də var. Onlar da rəqs eləsin. Ondan sonra canlılar başlayır, nəz başlayır. FM rəqs qrupu hardadır? Gəlin görün o balacalar. Gəlin görün. Bir müşahidlə Rafiq müəllim gətirək onları. Gəldilər. Elə axtarırlar bunları ya. Verin də bir şey verin də. Gəlin, durun, görün, durun. Hə. Ya Allah, mahnıları var. FM Rex Group təqdim eləyək dostlar. Həmin ifa gəlsin. Fərid. Balacalarla tez tanış olaq. Adı nədir? Uğur. Uğur. Fazil. Kəsrət. Həsən Oxumar. Şahman.
Şahmar, Rüfət, Yusuf, Nihat, Hüseyin, Rail. Nə? Rail. Rail. Fərid. Gəl sizin təzədən alacağım. Uğur. Tunar. Fazil Məmmədov. Həsrət. Həsrət. Fərid Məmmədovun tələbələri. FM hansı ən çox gələnlərdən hansıdır? Nihat. Nihat neçə aydır? 5 ildir gəlirəm. Oy can, oy can. Üzü tut kameraya, hamı səni görsün. 5 ildir gəlirəm. Müəllim ilk dərs günündən, yəni müəllimin ilk tələbəsi mən olmuşam. 5 ildir ilk dəfə dərs keçəndə mən Fərid müəllimin yanına getmişəm. Onda Fərid müəllimin ən uğurlu tələbəsisən sən. Hal-hazırda, hə? Bəli, hal-hazırda elədir, bəli. Burada bir dənə bir fikir bildirmək istəyirəm. Bizim uşaqlardan qeyri-adi bacarıqları olanlar da var. Nə bacarıq var? Bu Həsənov Tunara verək sözü. Nə istən Həsənov? 10 yaşlı paltaryan ustası. Nə var? Paltaryan ustası. Paltaryan ustasısan? 10 yaşından paltaryan ustasısan. İndi evdə xarab oldu, səni çağıra bilərik. Hə, bəli. Doğrudan. Gəl elə sən ustu yoxsun, sən rəqqasdan çox. Buna bax elə. Kim öyrədib sənə? Uşağımdan özüm həvəsim var idi. İndi də Azərbaycanda ən yaxşı ustaların yanında dərs alıram. Və gələcəkdə bu peşəni özümə yer seçmişəm. Başqa nəsə düzəldə bilirsən? Ancaq paltaryandır. Ancaq paltaryandır. Paltaryan. Qabiyan düzəldəmirsən sən? Yox, amma azıq məlumatımız var da. Ancaq paltaryan. Onda evdə sizin paltaryan xarab olmaz. Hal, başqa kimi bitirir istedadı var? Bunun nömrəsi, Emiş bunun nömrəsi götür paltaryanımız xarab olanda. Daha sənətkarlarımız daha yaxşı. Bu oxuyan, oxuyandır Rail. Rail oxuyur. Nə mahnı oxuyursan? Allah saxlasın. Bir canlı ifa eləyərdi qısa. Hə, qısa bir dənə mahnı oxusun, daha sonra yola salaq. Gəl görüm hələ, Rail. Hə, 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 gəl oxu görüm. Oxu. Canımıza bağlı. Teşekkürler. Efendim, teşekkürler size de dostlar. Çok sağ olun. Ha, vaxt o vaxt iki canlı ifalar eləməliyik. Hər biriniz üçünüz birlikdə oxuyacaq, siz tək-tək oxuyaq. Hə? Onda Neçə dəqiqə verirsən bizə? Yəni, hərənizə... planlaşdıraq da özümüzdə. 5 dəqiqə. Əla. Hərənizə 5 dəqiqə vaxt verəcəm. Zahid Qubatlıdakı canlı ifaları ilə bugün bizimlə bərabər. Zahid müəllim, müşahidə siz edirsiniz? Ansamblla bərabər. Nə oxuyacaqsınız? Mən inşallah Zahid müəllimə dediyim inşallah. Ha, bu gəl. Əsən Yellər. Əsən Yellər. İlk hamı oxuyacağı mahnını təqdim eləsin. Əsən Yellər. Ruslan Zahidov oxuyacaq. Ha. Gözüm yollarda yalandan, yadıma seni
yatmasınlar yan. Dağları bunlar gözüm yollar bak alanda yatma seni salanda gül yana yakın solmasın. Thank you.
dertli fikir zalem. Üzün ya dile bilmez ne yer duralen öf baharında. Füzuni ekşi çeşmimden gemim yoktur feragımdan. Mene neyler bu daşkan sen ki deryal tek kenarım var yar. Dedim racı bu mühnetten çık heycan kurtulum demden. Dedim racıyım bu mühnetten çık heycan kurtulum demden. Dedi ah heste sabrele. Dedi ah heste sabrele. Benim de bir cetarım var esiyen bir demen. Esiyen bir demen şan okuyum bir demen. Böyle ömür geçti gün geçti. Ömür geçti gün geçti. Cavan olmaram, cavan olmaram bir demen. Ayda, ayda ya, ya. Bağban, bağban, bağa nişarım gelir. Bağban, bağban, bağa nişarım gelir. Ben dişe bağdan çıkım, indi şeyarım gelir. Ben dişe bağdan çıkım, indi şeyarım gelir. İndi şeyarım gelir. Mebel bir şehri ve Brand Electronics'in sponsorluğu ile bu show reklamlardan sonra devam edecek. Bizim ev mebel şehri ve Brand Electronics'in sponsorluğu ile bu show reklamlardan sonra devam eder. Thank you.
Her qarış torpağı qızıldan bahar. Her qarış torpağı qızıldan bahar. Yarına ne dilek halı güldülən karan. Ay qona qarşısında süfrəsi olsun. Qonaya qarşısında ya süfrəsi yaxşıyor. Qoynu quzaq quzaq güldülən karan. Rastı sahar yaxış öldülən karan. Yaşılsa kolları limonların ki her yana bakırsan sergidi sergi. Yaşılsa kolları limonların ki her yana bakırsan sergidi sergi. Güzelliği kızlarda ilahi vergi. Güzeli kızlarla ilahi vergi. Nanedir, reyhaldır, güldülen karan. Boynu kuza kuza, güldülen karana dala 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 dala. Adım var, balım var, dastanlara sığmayan. Şöhreti var, şanım var, uzak uzak ellerde. Adım var, balım var, dastanlara sığmayan. Şöhreti var, şanım var, kahraman var içinde. Neşe kahramanı var. Azər Faizan oğluyam, Azər Faizan oğluyam. Zaman şirəm mələkəm, nəbiyəm kör oğluyam. Azər Faizan oğluyam, Azər Faizan oğluyam.
Zahar babayım, çok sağ olun. Teşekkür ederim İbrahim. Yani saatlerle bu kardeşlerle ifa edebilirim. Meşksiz idi. Evet. Gördün de yani. Ben özüm istemiyorum ki kısa kısa olsun. Ona göre diyelim ki güclü mühendinin arkasında güclü musikisi olmalıdır. Evet. Yes. Teşekkür. Ben buradan öz salamımı çatdırmak istedim. İki defa Sovet İttifaqı kahramanı, bizim general tank koşunları mayoru Hacı Aslanov'un ata yurdu olan Lənkəranın Gərmətük qəsəbəsinə. Özüm orada doğulmuşam, boya çatmışam. Valideynlərim indi hal-hazırda məni izləyir. Onların əllərindən öpürəm. Bütün sevənlər, yəni izləyənlər soxdur, WhatsApp burada qırğındır. Təşəkkürümü bildirirəm. Bütün Lənkəranımıza, Azərbaycanımıza, bizi sevənlərə, biz sizə xidmət eləyirik, mənim əzizlərim. Var olun. Var yəni bugün sizin sayənizdə biz bura gəlmişik və bugün də İbrahimin verişindəyik. Təşəkkür edirəm əziz qardaş. Sağ olsun. Kim baxır bizə? Buyur Zaur, əyləş. Zaur qardaş, əyləş. Bizi, göstərin, məni göstərin. Kim izləyir bizi? Hal-hazırda mən deyim. Yeni duet ortağım var. Lətafət Məhərrəmli, bizim dəyərli ifaçımız baxır. Mənə mesaj yazdı ki, bəs yeni bir partlayış duet gəlir. Ruslanla inşallah. Efirə gələcəksiniz. Bəli, biz də salamlayırıq. Lətafət xanımı salamlayıram, uzun illər tanıyıram. Lətafət xanım maşallah olsun, bizim Ümumiyyətlə Cənub bölgəsini artıq demək olar ki, toylar kraliçasına çevirilib. Toylar kraliçası olub orada artıq. Bəli, demək olar ki, bütün evlərdə, ocaqlarda artıq istəyirlər, bizdən tələb edirlər. Mən bir təbrikim də var, icazə verirsinizlə. Bu günləri Mələk xanımın ad gündür, Mələk balanın ad gündür, onu təbrik eləyirəm. Can sağlığı, uzun ömür arzu edirəm və Zaur qardaşım haqqında danışmaq istəyirəm. Zaur qardaşım, maşallah, bayaq dedinizcə duel. Zaur qardaşım, Lənkəranın toylar kralı, bax bu kişidir. Bütün toylar təvazökör insandır sadəcə olaraq demək istəyirəm. Gözəl sənətkardır, həqiqət, eşq olsun. Var olsun. Hə, bizə baxan bütün tamaşaçıları salamlayırıq. Hər biri var olsun. Gəl, görüm, Ceyhun, canlı-canlı oxu. Sən də daha sonra Zahid Qubatlının canlı ifası olacaq. Ceyhun, buyur mərkəzə. Gəl. Cana doymuş, doyumca bakarlar
yüzüne tebrik. Bulanık sularım aksın dudolsun, teze güllerine büsat kudolsun. O gül dudağından bir de bulursan, bir gubar olmasın yüzüne tebrik. O güldü dağına bir de vurulsun, bir kubar olmasın üstüne Tebriz. Hasretine necə dözüm sen Tebriz, Tebriz, Tebriz. Var ol Ceyhun. Ve böyle güzel okuyorsun. Neymiş siz bu? Gelin hazırlaşın. Böyle güzel okuyorsun. Neymiş fanagramı? Maşallah olsun. Her üçünüz instrumental daşı Zahid Məlim mühteşemdi. Ha dostlar bugün bizden bu kadar bir təbrikim var. Ruslanın deyir mənim üstümdə. Bir tane özür istəyirəm uşaqlar. Deyir mənim üstümdə əziyyəti çoxdur. Lətafət deyir mesaj yazıb. Deyir Ruslana böyük təşəkkürümü bildirirəm. Çox
mənə dəstək olub. Sabah Lətafət Məhərrəmlinin doğum günüdür. İndidən təbrik edirəm. 100 yaşa əziz Lətafət xanım. İnşallah ki, ən gözəl arzuların övladının üzərində yerinə yetirəsən. Xoşbəxt olasan, ailənlə, sevdiklərinlə bərabər inşallah. Biz də təbrik edirik İbrahim əlim. Çox sağ ol. Sabah inşallah mən sizə sabah təbrik edəcəyəm. Amma efir vasitəsilə bu gündən təbrik edirəm. Sabah möhtəşəm olacaq inşallah. Bütün dostlarla orduyuq. Ceyhun İmişli çox sağ olun. Zahar Babayev çox sağ olun. Ruslan Zahidov çox sağ olun gəldiyinizə görə. Zahid müəllim çox sağ olun. Hə, bəs niyə olmur? Əmoğlu mütləq. Hə, Rəhim əmoğlumun ayın 27-si ad günüdür. Mən onu ürəkdən təbrik edirəm, öp, bağırma basıram. Bu ifanı da onun şərəfinə və digər təmaşaçılarımıza tələb. Hə, təşəkkürlər. Biz də təbrik edirik bütün doğum günü olanları. Afiq müəllim, çox sağ olun. Gecəniz xeyirə dostlar. İnşallah sabah yeni görüşərik. Zahid Qubatov.